Bugün Suraxanı rayonu Qaraçuxur qəsəbəsində bir qrup sakin etiraz aksiyası keçirib. Etirazçılar qeyd edir ki, 26 ildir məcburi köçkünlər evlərini zəbt ediblər. Məhkəmə qərarı olmasına baxmayaraq, qərarlar icra olunmur. Bizim toplaşmamızın səbəbi odur ki, bu bina Qaraçuxur qəsəbəsi 40-42, drop 60, ev 45. 27 ildir bu binanın sakinləri order alıblar, qeydiyyatda olanları var, məhkəmə qərarı olanları var. Bizim getmədiyimiz yer, döymədiyimiz qapı qalmayıb. Bizə deyirlər ki, 2004-cü ildə fərman var ki, qaçqın çıxartmaq olmaz. Ancaq 2011-ci ildə fərman dəyişib ki, mərhələli şəkildə qaçqınlara, köçkünlərə ev tikilir, onlar evlə təmin olunmalıdır. Bizim bugünkü prezidentdən, Mehriban xanımdan tələbimiz, xahişimiz odur ki, qaçqınlara ev versinlər, bu qədər evlər tikilir, bizi də öz evimizdən təmin eləsinlər. Hansısa dövlət qurumuna müraciət eləmişsinizmi bu şikayətinizlə bağlı? Bizim dövlət qurumlarına şikayətimiz çox. Məhkəmə qərarlarımız var. Avropanın da qərarı var. Avropanın qərarı əlimizdə. Biz bu mənzildə yaşamırıq. Bu mənzildə 92-ci ildən Cəbrayıl rayonundan olan qaçqın qalır. Biz özümüz kirayələrdə qalırıq, 9 nəfərik. Bugünkü gündə, cənab prezident, əgər biz sakinləri düşünürsə, qaçqınlara ev versə, 100 qaçqının da problemi həll olunar, bizim də problemimiz həll olunar. Onlar bizi düşünmürlər. Biz bəlkə 50 dəfə qaçqın.com-da Rövşən Rzayevin qəbulunda olmuşuq, Eldar Zeynalovun qəbulunda olmuşuq. Heç bizi son vaxtlar qapıdan içəridə buraxmırlar, heç qəbul də eləmirlər. Deyir, mərhələli şəkildə gözlüyün köçürlər. Məhkəmə bu qədər xəbərsizdir ki, bizim bu evlərə qərar verir. O da deyərdi ki, onda 298 sayılı fərman var, biz qaçqın çıxarda bilmərik. Bəs məcburi köçkünlər özləri şikayət ediblərmi sizin narahat etdikləri üçün dövlət orqanlarına? Məcburi köçkünlərdən də deyənlər var ki, biz özümüzdə müraciət edirik ki, ev yerləri bizi narahat edir, məhkəmə qərarları var. Bizə ev verin, ev sahibi gəlsin evlərinə. Onlara nə qərar deyiblər, onlara nə deyiblər? Onlara da deyiblər ki, gözləyin, mərhələli şəkildə həll olunacaq. Dəqiq tarix göstərmirlər. Bəs artıq sizin 30 ilə yaxındır probleminiz həll olunmur, bəs nə etmək fikrindəsiniz indi? Bizim bugünkü gündə fikrimiz budur ki, onlar qaçqından sahib çıxsın, ev versin. Şuşa tikilir, o biri, bu biri, dövlət büdcəsindən bu qədər pul ayrılır. Onlar Rusiyada, orada burada olanlara ev satırlar, qaçqınlar da qalıb burada. Biz də məcburuq, davamlı şəkildə miting eləyək, yolu kəsək, prezident aparatının qarşısına gedək. Siz mitinglər etdiyiniz üçün sizə hər hansı bir təzirlər olunurmu? Biz Nazim Nərmanovun qəbuluna gedərkən Nazim Nərmanov 31-ci polis bölməsinin əməkdaşlarını çağırdı. Digər vətəndaşlar gəlib burada plakatla aksiya edir. Bizim də plakatımız budur. Bizim başqa bir plakatımız yoxdur. Biz ərizə yazırıq, bizim sözümüzü prezidentə çatdırmırlar. Məcburuq plakatda yazaq ki, cənab prezident, sizin verdiyiniz qərarı yerli qurumlar icra eləmir. Mən indi bu mənzildən necə çıxardım? Bir otaqlı da mənzil. Deməli, o mənzilin sahibi nə ilə? Xanım, 4 otaqlı mənzilin deməli. 4 otaqlı mənzildə deməli 3 ailə məskunlaşmışıq. 2 Laçınlı, 1 Ağdamlı. Bəyəm, mən istəyirəm bir otaqda 12 baş külfətlə mən o otaqda koridora qədər biz yer salıb yatırıq. Nə qədər olar belə acınacaqlı yaşayış? Nəvələrim dərs oxuya bilmir. Rahat yatıb dura bilmirik. Rahat nəfəs ala bilmirik. Mən də istəyirəm ki, köçən cəmaatın evini təhvil verəm özünə. Bəli, mən də istəyirəm nəvələrim gedib və körpələr. Bu körpələr rahat ola. Mən can qoymuşam, hökumət obyektlərində işləmişəm, Hindistanda işləmişəm, məktəblərdə işləmişəm. Bu günə kimi can qoymuşam. Ev almışam, bir dənə o da beləncədə cəbd olub. Bəs yaxşı biz nə vaxt biz öz evimizə köçəcəyik? Peşə fəaliyyətini yerinə yetirən Kanal 13-ün əməkdaşı Fərid İmran polis tərəfindən saxlanılaraq bir neçə saat sonra sərbəst buraxılıb. Aksiya polisin müdaxiləsi ilə dağıdılıb.